Ümumiyyətlə, bunun mahiyyəti doğrudan da çox böyükdür. Azərbaycanda mən hesab edirəm güləşin inkişafı üçün böyük bir təkan verəcək. Çünki filada nümayəndə olmaq və filada müəyyən o həm komissiyaların içində, həm ümumiyyətlə bu yarışların keçirilməsində çox bir mühüm məsələlərin həllində
Əlbəttə ki, Azərbaycanın bir nümayəndəsinin iştirak eləməsi Azərbaycanda güləşin inkişafı üçün çox əhəmiyyətli olacaq və çox bir mühüm addım. Azərbaycan üçün xeyirdən əlavə əlbəttə Azərbaycana qarşı belə deyək də yuxarıda olan müəyyən qeyri-obyektiv, müəyyən problemlər yaranan vaxtı əlbəttə sizin orada olmağınız o problemləri müəyyən qədər həll eləməyə kömək edə bilər. Yəni bu günə qədər Azərbaycana qarşı belə bir deyəm ki, bir qərəzli, nəsələ bir problemli bir məsələlər yox idi yəni Azərbaycana qarşı. İnşallah da biz orada olandan sonra da əlbəttə buna yol verməliyik ki, belə bir problemlər yaransın. Bayaq gənə qeyd elədim. Sadəcə olaraq Azərbaycanda küləşin inkişafına hesab edirəm ki, Azərbaycan nümayəndəsinin filada olması əlbəttə ki, böyük bir təsirini göstərəcək. Yəni bu baxımdan. Amin, əlbəttə gözlənilirmi ki, gələcəkdə sizdən sonra başqa Azərbaycan Federasiyasının nümayəndələri filanın başqa büro olması da başqa komissiyalarına üz tutmaq olsun? Yəni artsın bizim nümayəndələrimiz. Artıq belə bir yəni praktika var. Yəni fikir versəz bir çox dövlətlərdən yəni nümayəndələri müəyyən bir komissiyaların üzvləridir və əlbəttə ki, biz çalışacağıq ki, Azərbaycanın doğrudan da Azərbaycanda çox güləşi, dünya güləşini, Azərbaycan güləşində tövsiyəsi olan insanlar var və bunlar da müəyyən o komissiyalarda, SELA'da öz mövqeylərini tutsunlar və biz bu istiqamətdə əlimizdən gələn əlbəttə işləri görəcəyik. Və istəyərdik Yunan-Roma güləşinin yarışının sona çatdığını hesab eləsək, ilkin nəticələr haqqında fikrinizi bildirərdiniz. Fikrimiz bildiyiniz kimi, yəni mən bu Bakıda sizlə görüşümdə də söyləmişdim. Biz çox cavan bir komanda ilə bura gəlmişdik. Demək olar ki, ən cavan, bugün burada iştirak edən Yunan-Roma'da ən cavan Azərbaycan yığılması idi. Müəyyən problemlərə görə 84 kiloda problemimiz olmuşdur. Çünki Şalva Qadabaca gəlməlidir. Son 3 gün yarışlara qalmış o müəyyən problemlərlə, yəni xəstəliklə bağlı gələ bilmədi. 84 kiloda başqa bir idmançımız gəlmişdi. Ola bilsin o psixoloji cəhətdən də hazır deyildi ki, bu dünya birincində güləşəcək və biraz zəif çıxış elədi. Amma ümumiyyətlə Azərbaycan yenə öz bu yerində demək olar ki, tutduğu üçlüyə daxil oldu və hesab edirəm ki, bu gənc komanda üçün doğrudan da çox uğurlu bir nəticə idi və inşallah bunlar hesab edirəm ki, gələn İstanbulda keçirilən dünya birincilərində daha da yaxşı, daha da güclü çıxış eləyəcək. Sərbəst güləş komandamızdan nə gözləyir? Sərbəst güləş komandamız həmişə olduğu kimi çox yüksək bir hazırlıqdadır. Sadəcə olaraq orada da müəyyən dəyişikliklərimiz var. Bildiyiniz kimi 55 kiloda bir gənc bizim idmançımız gəlir. Artıq o birinci görüşün odur. İkinci görüşü çox təcrübəli Mongoliyadan olan idmançı ilədir. O çox məşhur bir idmançıdır. İnşallah indi baxaq onunla necə görüşəcək. Qalan idmançılarımız kifayət qədər təcrübəsi var beynəlxalq yarışlarda. Bunlar Avropa çempionları, dünya çempionlarının final iştirakçılarıdır, Olimpiya çempionunun mükafatçılarıdır və hesab edirəm, inşallah onlar da sözlərini deyəcək. Sağ olun. Çox sağ olun. Sağ olun.
Thank you.
Thank you.
işte. Vurabilirsen, kolunu vurabilirsen. Gördün işte. Kimardeşin aşağı. Maşallah. Kolları tut, kolları. Kolları tut. Kolları tut işte. Kolları. Boşalma olmaz ha. Kolları işte. Şöyle, şöyle, şöyle işte, işte. İşte. Dayanma. Bekleyin, boşalma. 48 saniye. Sağ, sağ, sağ. Thank you.
Müsahibəni də bir dənə atçı elə də nə olar? Müsahibəni də təmizdə atdı elə fail elə də. Var, var, əvvəlkilərə bax, 1-2-yə. Atdı elə fail.
Yeah.
участница Олимпийских игр. Синий трикот представляет Казахстан, что закончилось уже маленькое спортивное войны. Dinle de bak alır o lan tepmiyor tepmiyor. Onu bile terbatsa kötü dinle de bak alır o.
Kızıl medal çıkmışım. Hadi menzilin üstü. Hadi bir sata. Thank you.
alırdı. Müəllimlər hamısını inanırdı ki, mən nəsə edə biləcəm burada. Ona görə onların etimadını inandıram ki, doğurtdum. Əlimdən gəlin etdim. Final görüşüm ani bir səfə mağlub oldum. Gümüş medal əşbəyətləndim. Ümid edirəm ki, gələcək illərdə bundan da yaxşı olacaq. Mündür belədiyədə bir ildən sonra İstanbulda dünya çempionatı, lisensiyonla. İnşallah qismət olarsa, orada olaraq inşallah.